Salam, sabahınız xeyir bir daha. Səhifəmə qoşulan storylərimi izləyən yeni-yeni insanlar vardı. Ona görə istəyirəm ki, çox insan da görür, mənə direkt yazır, bunun haqqında məlumat verin. Bu highlight var orada, Ginifix adında. O highlightdə demək olar ki, çox məlumatlar paylaşılıb orada. Yenə də istədim ki, kiçik bir məlumat sizə verin Ginifix haqqında. Ginifix bir ayımızın, düzdür, belə ətraflı məlumat verməmişdim deyə kimi, ən yaxşısı da bu oldu ki, 3 variantda təqdim edirik biz Ginifix spiralımızı. Bunun birini keysəriyə vaxtı qoyduğumuz növüdür. Bu içərisində 4 ədəd mıncıqlı spiral deyirik. Yəni mis mıncıqlar vardı içərisində. Aksesuar olaraq, yəni bədəninizdə çox bahalı bir şey daşıyırsınız, düşünün. Uşaqlıq daxili təbii ki, sonradan gələcəkdə insanın, qadının yəni reproduktiv funksiyasının yenidən yəni doğması üçün lazım. Doğması üçün lazımlı orqandır. Buna görə də uşaqlığınızla bağlı, yəni ümumiyyətlə də bədənlə bağlı, orqanlarla bağlı heç bir şeydə gərək insan belə deyim də, yəni düşünməyəsiniz ki, yəni bunu bəlkə etməyə, bəlkə çünki həmişə ən yaxşısını çalışın öz bədəninizə, çünki bədən sizin güzgünüzdür. Yəni ki, əksinizdir sizin, belə deyim. Siz necə baxacaqsınızsa, o cür də sizə qayıdacaqdır, yəni onun təşəkkürü. Deməli, 200 yazılan spiralımız bizim 4 içində muncuqlar vardır. Bunu əgər xanım normal şəkildə 2-3 məsələn doğuş etmişdir, heç bir məsələn başqa prosedur olmamışdır uşaqlığında, o uşaqlıqlar üçün artıq biz Ginifix 200 standart olaraq qoya bilirik və Ginifix 330 yazılan növü də vardır ki, bu növündə biz artıq bir neçə 3 və dominant daha çox sayda doğuş edən xanımlara rahat qoyuruq. Uşaqlıq ölçüləri ümumiyyətlə böyük